kanalımıza müraciət edən şəhid xanımı Günay Həmidova həyat yoldaşı Pərvin Həmidovun döyüş yolundan və o şəhadətə yüksəldikdən sonra yaşadığı çətinliklərdən danışıb. O bildirir ki, həm igid bir vətən oğlu, həm də mükəmməl bir ailə başçısı olan Pərvin Həmidov torpağa tapşırıldıqdan sonra Günay Həmidova onun ailəsi tərəfindən haqsızlıqlara uğrayıb. Belə ki, şəhidin ad günündə məzarı üstündə anım mərasimi keçirilərkən şəhidin ailəsi xanıma fiziki şiddət göstərib. Bundan öncə isə şəhidin adını daşıyan övladına şəhidin anası tərəfindən şiddət göstərilibmiş və bu hadisədən qorxuya düşən balaca hələ də danışmır. Günay Həmidova iddia edir ki, bütün bunlara səbəb ailənin şəhid övladları üçün ayrılan bir dəfəlik yardım və aylık müavinətin onlara verilməsini tələb etməsidir. İki övladı ilə kirayələrdə yaşayan, üstəgəl fiziki şiddətə görə travma keçirmiş övladına logoped yardımı alan şəhid xanımı onlara ən azından növbəsiz ev verilməsi üçün adiyyatı qurumlara səslənir. Yoldaşım 2020-ci ildə hərbi xidmətə yollandı, ilk kurslara devam elədi. 2020-nin may ayında işə girdi. Bir neçə ay işə devam edəndən sonra oktyabrın biri şəhid oldu. İkisi də Mingəçevir şəhər Şəhidlər Xiyabanında dəfn elədik. Tərtər rayonunda xidmət eləyib, su qovuşanda döyüşlərdə şəhid olubdu. Mən bir günü şəhid olub bilməmişəm, mənə demədilər. Mənə dedilər ki, yaralıdır, qolundan yaralanıb gətirirlər. Gözlədim, gördüm, yox, gəlmir. Neçə dəfə telefona zəng elədim, zəng çatmadı. İkisi günü nəşi qapıya gələndə bildim ki, şəhid olub. İkisi gündə dəfn elədik. Dedi, qorxmayın, hər şey yaxşı olacaq. Gələcəm. Oğlumun danışır, dedi ki, atam, gələcəm. Oğlumun oktyabrın 4-ü ad günü idi. Dedi, ad günü gələcəm. Bütün hamı gələcək. Hər kəs gələcək. Komandirlərim də gələcək, iş yoldaşlarım da gələcək. Bütün tanıdıq, tanımadıq, hamı gələcək. Böyük keçirəcəm ad günü. Mən də zarifatdaşlıq dedim, nətə yəni, bütün hamı gələcək. Pandemiya vaxtıda heç kəs gəlməz axı. Elə zarifatdaşlıq dedi, sən nə işinə qalıb, hamı gələcək. Və o deyil oldu ki, gəlişi ilə hədiyə oldu oğluna, şəhidliyi ilə. Oğlunu istəyirdi hərbiçi olsun. Dedi, yanımda işə qoyacam, hələ müharibə olmamışdı onda. Yanımda işə qoyacam, böyüyəndə o da işləsin, hərbiçi olsun mənim kimi. Qızı balacaydı deyə dedi, hələ balacadır, qız uşaqdır, özünə istəyirsən, ət seçsin. Super həyat yoldaşı, super ata, super ailə idi. Uşaqlarını çox istəyirdim. Ayrı seçki deyilməzdi ki, hə, bu qızdır, bu oğlandı, elə yox. İkisini də eyni çox istəyirdi. Birdən tez gəlirdi işdən, birdən elə vaxt gəlirdi ki, gecə saat 1-də, 2-də gəlirdi. Səhər tezdən də bunlar oyanmamış gedirdi, heç üzlərini görə bilmirdi. Oğlumu qabaqca elə bir işə girməmişdən əvvəl oldu da görürdü onu tez, amma qızımı elə çox görə bilməyib. Qızım 6 aylığındaydı, yoldaşım şəhid olandı. Şəhid olandan sonra dedim, dedim ki, əşk o sənətə girməzdi, yanınızda olaydı, amma bir anda fəxr edirəm. Deyirdi ki, şəhid olacaq. İlk dəfə işə girəndə, ilk dəfə idi işə girdi, dedim, sən bilirsən, bu sənətin axırı yoxdur. Dedi, bilirəm nə deməksin, şəhid olmaq varsa olacaq. Elə bir ki, ürəyinə danışmış. Yaxşı sözlər danışırdılar. Fəxr edirdim, onların o danışımdan sonra da vapşı fəxr elədim yoldaşımla. Deyirdilər ki, məsəl üçün, biz qabağa gedəndə qorxurduq. Məsəl üçün, çəkinirdik qabağa getməyə, amma Pərvin deyirdi ki, yox, getməliyik. Deyir, o elə yerlərdən keçirdi ki, ora heç kəs cəsarət edib keçə bilmirdi. Amma deyir, ondan sonra biz cəsarət edib qabağa keçdik. Onunla birlikdə. Deyir, maşın qırıldı, axşamı idi, sərsi yola çıxmalıydıq. Deyir, maşın qırıldı, Pərvin dedi ki, Pərvin, yat da, yat dincəl, səhər eyib yox, getməliyik, o bir gün gedər, yat düzələn sonra gedər. Dedi, yox, yenə danışırız, bu axşam düzəldizim, sabah yola çıxaq biz. Elə səhər yola çıxdı, şəhid oldu. Deyirdi, deyirdi, torpaqlar alınacaq, alacaq torpaqlar, narahat olmayın. Atam gələ öz ağdamlıdır, neçə dəvə danışdı, dedi ki, bir siz özüm aparacaq, ay ağdama. Atam da, mamam da ağdamlıdır. O da qismət ilə gətirdi ki, öz apara bilmədi. Heç vaxt peşman olmamışam. Nə onunla ailə qurduğuma,
Nə onun işə gedən düzdür, sizə üsyan edirdim ki, niyə mənim yoldaşım? Amma sonradan dedim ki, tək mən deyiləm ki. Mənim kimi 3000-ə yaxın ailələr qaldı. Amma yenə deyirəm, fəxr edirəm. Hər axşam yatanda şəklini öpür yatır. Şəklini görür oğlumda, qızımda. Deyirəm, ata nəyinizdə? Əlini ürəyin üstünə qoy, ürəyin. Düzdür, çətindir uşaq. Atası böyütmək, ama məcburam. İkisi də mənim öhdəmdədir. Şükür edirəm ki, belə iki dənə gül balam var. Onun əmanəti var. Yoldaşım şəhid olmamışdan qabaq, yəni ailə qurduğum evdə yaşamırdıq. Heç mənim əvvəl də yaşamırmış. Yoldaşım da şəhid olandan sonra qaynatamı saxlamadı. Onlar ancaq pulun davasını etdilər. Ki, niyə sizə çatır? Biz ailəsiyik, biz böyütmüşük, bizə çatmır. Amma bunun iki dənə övladı var. Övladı nə yeyib, nə içməlidir? Nə ilə böyüməlidir? Yenə böyük deyil ki, uşaqlar işləyə özlərini dolandıra. Yox. Oğlum 2 yaş yarımdır, qızım 1 yaş 3 aylıq. Prezidentimiz də qanun çıxardıb ki, şəhidin övladlarının təzminatını təmin olunsunlar, maddi yardımla. Pensiya kəsiblər uşağa, təqaüd kəsiblər. Şükür alıram, indi onun davası deyirlər. Mənə deyirlər, şəhidən yaz, adını çıxartdır, pul sizə qalmasın. Mən tək olsaydım, istəməzdim, deyərdim, hə, atası da, anası da. Amma mənim uşağım var axı. Şəhidin 2 dənə balası var. Yoldaşım şəhid olmamışdan əvvəl dedi ki, Günkü, əgər şəhid olsam, işdir, başıma nəsə iş gələr, şəhid olaram, var da qismətimizdə var. Düyün olmadı, 5 il sonra olacaq. Bilirəm ki, devlət mənim pulundan sizi dolandıracaq. Elə də hiss edirəm, şürəyinə damıtmış. Mənim bütün evki veşlərim hamısı oradadır. Bir qız ki, necə cehiz aparır, bütün hər şeyim mənim oradadır, vermirlər. Məhkəməyə verdim, məhkəmə də mənim xeyrimə çıxartdı. Dedi ki, icraatlar getsin, götürsün. İcraatlar da yanaşmadı. Təzdən indi Ali Məhkəməyə verib, Şək Məhkəməsinə veriblər. Deyir, sən də get. Deyir, mən ora getsəm. Mənim təhlükəsizliyimə cavabdeh olarsan, deyir, yox. Şəhidlər xiyabanında yoldaşımın ad günündə döydülər. Şəhidlər xiyabanında. 8 mart günü yoldaşımın ad günü idi. Nə istəyirlər sizin? Döyürgü get, şəhidlər şəhidi statusundan adını çıxart, pul bizə qalsın. Deyir, pul sənə niyə qalır? Qaynanam, baldızım, bibiləri, qonşusu, hamısı. Polis də yanaşmır ki, şəhidin atası da, anası da qarışa bilmədik. Bəs mən nəyəm? Mən küçədən keçən biriyəm, yoldaşıyam da, 2 dənə balası var. Mənə bir şey olsa, atasız uşaq böyüdürəm mən. Uşaqları kim baxacaq? Onu fikirləşmələr, deyir, yox, şəhidin atası da, anası da. Yoldaşını sayan yoxdur. Deyən yoxdur ki, bəs yoldaşıdır. Nəsə bir şey gələr başına. Yoldaşımın 3-ü günü gətirib Heydərəli fondundan 10.000 manat pul veriblər. Mən içəridə mərasimdə idim. Gözü yaşlı. Qaynatam ondan istifadə edib. Pul gətirənlərə deyib ki, gəlin burada yoxdur, atası gilə göndərmişəm. Özüm çox pis hiss eləyirdi. Elə başını aladıb, pulu götürüb dözü. Deyib ki, sabahda qızı gətirərəm, gəlini qol çəkər. Səhərsi də məni aldatdı, deyir ki, qızım, bax, gətirib produkt veriblər, bax, ona görə qol çəkirsən. Dedim, heç nə, çəkərəm. Elə həmən gündə ağlaya-ağlaya getdim, gözüm yaşını silə-silə. Yəni, belə sözlə olsa oxuyardım, bilərdim. O qədər, belə deyək də, savadsız deyilik ki. Qrafiklərin arasında kodlar bilməmişəm, elə qol çəkmişəm. Belə deyək də, o halından istifadə edib. Elə mənə qol çəkdirdi. Pratik adına. Mən də yoldaşımın 7-ci günü yas yola verdik. Axşamı idi. Səhərsi cümə axşamı olacaqdı. Mən həmin vaxt bildim. Şəhid anaları sağ olsunlar. Mənə dedilər ki, uşaqlara görə 10.000 pul ayrılıbdır. Almışsan, dedim, yox. Dedilər, hamıya verilir, axı onun üstünə düş. Sağ olsun,
İtiraf başçısının qəbuluna getdik, başçı özü birbaşa, özü zəng elədi. Dedi ki, bəs filan şəhidin uşağına vermişsiniz 10 min pul, dedilər, hə vermiş. Dedi kimə vermişsiniz, dedi qayıntasına, şəhidin atasına. Dedi, bəs qolu kimə çəkdirmişsiniz, gəlinə qol çəkilməlidir bununla bağlı. Dedi ki, gəlinə çəkdirmişik, harada, filan yerdə, yolun qırağında, maşında. Heydər Əliyev fondu maşın təşkil edir, yekə avtobus maşın, onda. Dedi, əgər bu gəlin gedib sizdən şikayətli olsa sizin başınızı ağrıyacaq. Pulları abratka qaytarışsız gəlinin özünə. Elə aldılar, gedib sənətli subutu alıb, qaynatam əlinə. Pulu mənim hesabına köçürdülər uşaqlara görə. İndi qaynatam duyalanan orada burada danışır ki, apar pulu orduya bağışlamışam. Tək lazım prezidentin qəbuluna gitmək. Yəni belə prokurorluğa da müraciət etmişəm, məhkəməyə müraciət etmişəm, polisə müraciət etmişəm, Bakıya da müraciət etmişəm polis şöbəsinə, bölməsinə, orada. Ən axırda verməsələr çıxacam prezidentimizin qəbuluna. Yoldaşım şəhid olmamışdan əvvəl, bir gün əvvəl yazışmışdı, yazışmamız da var. Bir gün əvvəl dedi ki, Yunga, səndən bir şey xahiş edirəm. Dedim nə? Dedi, işdir, başıma nəsə bir şey gəlsə, oğlumuz adımı daşısın. İndi oğlumuzun adını Pəlvin qoymuşuq, atasının adını. Biz indi hal-hazırda Mingəçevirdən yaşayırdıq Atamgildə. Orada yəb ki, Atamgil özü də Ağdam qaçqınıdır, qaçqın evidir də. Qışı soyuq olur, yayı isti olur. Şəraiti yox, nə qazı, suyu yox. İlan, əqrəb olur, uşaqlara görə qorxduq, kiriyə çıxdıq. İndi gəldik Bakıda qalırıq, həm oğlumu loqopedə gətirmişik, həm indi burada kirədə qalırıq, nə çatdırmaq olmur kirəni, nə kommunal çatdırmaq olmur. Danışmağı, tam danışmır, 2 yaş yarım. O da qorxudan olub, bütün həkimlər apardım, dedilər qorxub, danışmır. İndi loqopedə gətirmişik. Loqoped deyir, düzəldəcək, qorxudan deyir olubdur. Yəni deyir, belə nəsə bir deyim xəstəliyi var, yox, sadəcə deyir qorxudan. O da qaynanam gilin problemi oldu, uşağı vurdu, ondan sonra danışmadı, yoldaşımın sağlığında. Yenə arada gedib gəlir deyirə, uşağı vuranın sonra vapşı getmədik. İndi gəl burada Bakıda kirədə qalırıq, yenə dediyim kimi, nə kirənin pulunu çatdırmaq olmur, nə kommunalı ödəmək olmur. Çətindir. Bakı kimi yerdə, yəni ki, belə ödəmək olmur da. Heç olmasa ev verilsəydi şəhidlərə görə, şəhid ailəsi üçün. Burada həm uşağın gələcəyinə, həm danışmağına burada qalardıq. Bir dənə, yəni evlə bağlı köməkli eləyə bilsələr çox yaxşı olar ki, yəni növbədən kənar heç olmasa ev verilsinlər, çünki şəhidin bağları kirədə yaşayır, çatdırmaq olmur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.